أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Məyər kafirlər göylərlə yer bir olduğu zaman bizim onları bir-birindən araladığımızı, hər bir canlını sudan yaratdığımızı görmürlərmi? Yenə də mi inanmırlar? Biz göyü qüdrətlə yaratdıq və biz onu genişləndiririk. Doğrudanmı insanın heç kimə məlum olmadığı bir dövr hələ də ötüb keçməmişdir?